Sanki məqsədli, planlı şəkildə deyirik ki, burada zavod fabrik tikilməməlidir. Əksinə olanlar da sökülməlidir, satılmalıdır. İnsanlar işsiz, gücsüz qalmalıdır, ifasız qalmalıdır. 10 milyon əhalisi olan Azərbaycanda 15 milyon iş yeri yaratmaq mümkündür. Bu sözleri Kanal 13'e müsahibəsi zamanı Demokratik Dəyişim Partiyasının Təşkilat Komitəsinin sədri Əli Mustafa deyib. Təşkilat sədri məqsədli şəkildə nəinki zavod və fabriklərin tikilmədiyini, əksinə olanları da söküldüyünü bildirib. Ölkə zülümlə idarə olunmamalı, insanların səbrinin həddi sınağa çəkilməməlidir deyə Əli Mustafa əlavə edib. Millətlərin, insanların səbrinin bir həddi var. Ola bilər o qorxu ilə, xofla, müəyyən o mikroçiplərlə, yəni şuraltı təzyiqlandırılan insanları bir müddət nəzarətdə saxlamaq olar. Amma bir tərəfin bir keçidi var. Bir gün bu etiraz olacaq, narazı olacaq. Yəni ölkə zülmlə idarə olmamalı. İnsanların səbrinin həddi sınağa çəkilməməlidir. Yəni mən hesab edirəm ki, çox vacib məsələlərdən biri iqtisadi islahatlar başlamalıdır. İqtisadi azadlıqların sahibkarlıq fəaliyyəti ön açılmalıdır. Nədən ölkənin, yəni belə deyək, Çində 1 milyard 400 milyon insana iş yeri var. Məhsul var, zavod var. Eyni şey bugün Rusiya üçün də keçərlidir. Bu günləri Avropa, məsələn, mən Almaniyada maraqlarım, belki mənə deyirlər ki, orada 100 minli şəhərdə 120 min iş yeri var. Bu 10 milyonluq Azərbaycanda 15 milyonluq iş yeri ola bilər. Nədən bu 10 milyonun yarısı ölkədən çıxıb gedir? Çünki iş yeri yoxdur. Sanki məqsədli, planlı şəkildə deyirik ki, burada zavod fabrik tikilməməlidir. Əksinə olanlar da sökülməlidir, satılmalıdır. İnsanlar işsiz, gücsüz qalmalıdır, ifasız qalmalıdır. Yəni dövlət, mən heç də o qənaətdə deyirəm ki, hamını dolandırmalıdır, hamıya pensiya verməlidir. Deyil, dövlət düzgün siyasət aparmalıdır. Dövlət elə şərait yaratmalıdır ki, insanlar sahibkarlarla məşğul ola bilsin. Qabiliyyətli insanlar var, biri zavodunu tiksin, biri fabrikini tiksin, bolluq yaratsın. Yəni insanların fəaliyyətinə, sahibkarın fəaliyyətinə heç bir məhdudiyyət olmamalıdır. Biz gedib Çindən dəyişib, adi coğram da Çindən alıb gətiririk. Adi nə bilim, iynəni də hardan salıb gətiririk. Yəni bu ölkədə elə bir şeylər var ki, bunu çox rahatlıqla o istehsal sahələrini qura bilərsən. Əhali orada işləyər, əmək haqqı qazanar, bolluq olar və bu sıxıntılar da azalar. Və eyni zamanda bağçılıq. Bax, adicə bir yanacaq bağlaşanda hər şey bağlaşır. Azərbaycan yanacaq idxal edən bir ölkə deyil. Allah'a şükür neftimiz, qazımız, Azərbaycan nefti də qazda kifayət edədir. Nədən Azərbaycanda bahalaşma olmalı? Çox qəribədir. Dünyada neft bahalaşanda da Azərbaycanda neftin qiyməti bahalaşır, ucuzlaşanda da Azərbaycanda neftin qiyməti bahalaşır. Yəni bunlar normal deyil. Bunlar doğru siyasət deyil. Mən hesab edirəm ki, bu siyasət dəyişməlidir. Dövlətin siyasəti üzrünü çevirməlidir, xalqa doğru çevirməlidir. Yəni, təbii ki, bu bağçılığın qarşısı alınma bilər. Ola bilsin, desinlər ki, bazar iqtisadiyyatıdır. Azərbaycanda gerçək bir bazar iqtisadiyyatı yoxdur. Görürüz, Azərbaycanda hər şey nəzarət altında. Hər şey monopolistlərin nəzarət altında. Gedin, ölkə bir 5 dənə yumurta gətirin, görür. Bir 10 dənə sigara gətirin, görür, gətirə biləcəksiniz. Yox. Hər şey nəzarət altında. Deməli, bu bahalaşma da nəzarət altında. Planlı nəzarətdir. Və bu bahalaşma da ola bilsin. Bəlkə orada da bir niyyət var ki, xalqın o əsəblərini tarıma çəkib, bir gün partlatmaq, hansısa bir hadisələr törətməyə hesablanır. Və yaxud da düşünürlər ki, hər halda xalqın nəyisə var, hələ səsini çıxartmır. Eyb yox, daha çox qazanaq, daha çox çapaq, talayaq və insanların cibinə girək.